xəbər verdiyimiz kimi Audiovizual Şura Space TV'ye ciddi xəbərdarlıq edib. Buna səbəb aparıcı Elçin Əlibəylinin Elin Sözü proqramı olub. O proqramda biz hindu ağlında olmamalıyıq axı, biraz inkişaf eləmiş vəziyyətdə olmalıyıq ifadəsi işlənib. Eyni zamanda şübhəli fəaliyyətlə məşğul olan ekstrasens, parapsixoloq və s. bu kimi şəxslər tərəfindən öz fəaliyyətlərinin təbliğinə televiziya kanalının efirində imkan yaradılması faktı da şura tərəfindən qeyd alınıb. Bu da yeni media haqqında qanunun müvafiq müddiasının tələblərinin pozulmasıdır.